Sumqayıt Gənclər Evində 31 mart Azərbaycanlıların soyqırımı günü ilə əlaqədar Tarixi Mart Həqiqətləri adlı dəyərmi masa keçirildi. Tədbirdə şəhərin müxtəlif sahələrini təmsil edən gənclər təşkilatları və ictimai fəal gənclər iştirak etdilər. İştirakçılara 1918-ci ildə törədilmiş soyqırım hadisələri haqqında video şərh nümayiş olundu. Sumqayıt Şəhər Gənclər və İdman Baş İdarəsinin iş sektorunun müdiri Ceyhun Hüseynov, Gənclər Evinin direktoru Pərivəliyeva tədbirdə çıxış edərək 1918-ci ildə Bakı və digər bölgələrdə ermənilər tərəfindən xalqımıza qarşı törədilən etnik təmizləmə, soyqırımı və təcavüzkar siyasət barədə məlumat verdilər. 1998-ci il martın 26-sında Ulu Öndər Heydər Əliyevin Azərbaycanlıların soyqırımı haqqında imzaladığı fərmanla əsasən hər il 31 mart Azərbaycanlıların soyqırımı günü kimi dövlət səviyyəsində qeyd edildiyi bildirildi. Vurğulandı ki, Prezident İlham Əliyevin rəhbərliyi və tapşırığı ilə ermənilər tərəfindən Azərbaycanlara qarşı törədilmiş soyqırım hadisələrinin bütün dünyada tanıdılması istiqamətində əməli işlər aparılır. Bu məqsədlə ölkə başçısının 1918-ci il Azərbaycanlıların soyqırımının 100 illiyi haqqında sərəncamı xüsusi əhəmiyyət kəsb edir. Digər çıxış edənlər tarixin bütün dövrlərində ermənilərin çirkin niyyətlərini reallaşdırmaq üçün törətdikləri soyqırımdan, şovinist erməni siyasəti və acı nəticələrdən danışdılar. Tədbirdə Səməd Vurğun adına Mərkəzi Kitabxananın soyqırımı əks etdirən kitabların nüsxəsi nümayiş olundu. Bil ki, sənindir bu vətən. Sabahın, həm bu günün, həm dünənindir bu vətən. Sənin öz millətin, öz dövlətin, öz cəhdin var. Gülü Əliquliyeva, Valid Kərimov, Dünya TV.